Azerbaijan. Tomorrow, 150th person is Sir Mahatma Gandhi, great leader of India, father of the nation. Hindistan'ın Bakı'daki seferliği adından sizi, Hindistan'ın büyük lideri, halkın atası, Mahatma Gandhi'nin anadan olmasının 150 yılı münasebetiyle Azerbaycan Ressamlar İttifakı'nın desteğiyle teşkil olunmuş Gandhi hakkında resim sergisinde salamlayıram. Now I would like to invite Ms. Lala Yandarova, director of Adra Museum and Exhibition Complex, to address on this occasion. In this event, Adra Müzey Sergi Kompleksinin direktörü Hanım Lala Yandarova'nın çıkış etmek için. Дорогие гости и участники выставки, возможно, этот торжественный, очень радостный для всех нас день. Прежде всего, приветствуем здесь людей, благодаря которым эта выставка сегодня состоялась. Это, прежде всего, представители посольства Индии во главе с послом господином Бабикулу Ванвалбавной. И также от всей души приветствую здесь представителей других дипломатических посольств, аккредитованных в Азербайджане. И хочу выразить слова благодарности людям, членам Союза художников, которые вели этот проект, госпоже Эльнуре Аскендаровой и Алине Аскендаровой, благодаря которым их усилиями в разных регионах Азербайджана были проведены многочисленные мероприятия, в результате которых мы видим эту прекрасную выставку, посвященную 150-летию выдающегося индийского философа, ученого, общественного и политического деятеля Махатмы Ганди, игравшего огромную роль в развитии современной мировой культуры. И этот образ всегда вдохновлял, в частности, азербайджанских художников, как в музее Мустафаева можно видеть много прекрасных произведений, в частности, и скульптуры нашего ректора Мара Эльдарова, посвященные этому великому человеку. И этот замечательный многогранный характер раскрыт во всей красоте и полноте на этой прекрасной выставке, где мы видим очень разнообразные произведения. И еще раз благодарю всех участников и гостей, которые разделили с нами это радостное событие. И желаю вам больших творческих успехов в будущем. Dear guests, I will try to briefly translate for you in English. So, dear guests, welcome all to the opening of the exhibition, painting exhibition dedicated to Mahatma Gandhi, which in collaboration with the, His Excellency Mr. Ranabama, his staff. Also, I would like to thank Ms. Aygül and Ms. Elnura for organizing such a great event today here. I would like to mention that Mr. Mahatma Gandhi is a great leader of India who played a great role in the culture, in the formulation of the culture and the art of the world. And also, I would like to mention that his works and art inspired all the painters in the world and also in Azerbaijan. Ambassador of India, His Excellency Mr. Ranabama Babitum, to deliver a speech on this occasion. In this event, as well as Sheikh Majin, Hindistan'ın seferi zatelleri, Cenab-ı Ranabama Babitum'a söz veririz. Thank you, Laila. Good evening, distinguished friends, ladies and gentlemen. Let me begin by acknowledging Ms. Lala Eldarova, Director of Adra Museum and Exhibition Complex, Ms. Sadagon Karamanova, Deputy Chairman of State Committee for Women and Children Affairs, His Excellency Mr. Rufet Gulian, Member of Parliament, Member of India-Azerbaijan Interparliamentary Friendship Group, Ms. Aygun and Ms. Elnura Iskandarova, Members of the Union of Artists of Azerbaijan, my colleagues, ambassadors from different countries, excellencies, ladies and gentlemen, a very warm welcome to all of you and thank you for joining us today. Akşamınız xeyir, hörmətli qonaqlar, xanımlar və cənablar. İcazə verin ilk öncə Adra Müzey Sərgi Kompleksinin direktoru xanım Lalə Eldarovaya, Hindistan-Azərbaycan Parlamentlərarası Dostluq Qrupunun üzvü cənab Rüfət Quliyevə, Ailə, Qadın və Uşaq Problemləri Dövlət Komitəsinin
Sədr Mavini, xanım Sədaqət Qətəmanovaya, Azərbaycan Rəssamlar İttifaqının üzvləri xanım Aygün və xanım Elnora İskəndarovaya, burada iştirak edən səfirlər, zat aliləri, xanımlar və cənablar, hər birinizi salamlayıram və bugün bizə qoşulduğunuz üçün təşəkkürümü bildirirəm. I wish to place on record our deep appreciation to Academy of Fine Arts and the Union of Artists for their generous support in organizing today's painting exhibition. As Laila, my colleague Laila has mentioned, this is to celebrate 150th birth anniversary of Mahatma Gandhi. This celebration and the collaboration we receive from our friends from Azerbaijan is indeed a testament of the deep regard for Gandhi's legacy and the ideals he stood for. Həmkarımın qeyd etdiyi kimi, Mahatma Gandhinin anadan olmasının 150 illiyinin qeyd olunması münasibətilə bugün rəsm sərgisinin təşkilində göstərdikləri böyük dəstəyə görə Rəssamlıq Akademiyasına və Azərbaycan Rəssamlar İttifaqına təşəkkürümü bildirirəm. Bütün bu tədbir, bu qeyd etmə Gandhi irsinə və müdafiə etdiyi ideyalara dərin hörmətin sübutudur. I'm very sure that many of you who are in the room today will feel the same privilege which I feel about being able to be a part of the celebrations today. I say this because beyond celebrating Mahatma Gandhi as a great individual, we continue to celebrate his ideals, values, and principles, which continue to be relevant in today's world, more than 70 years after since Gandhiji has left this world. This is because Gandhiji belongs not just to India, but to the entire world. It is in this spirit that the government of India has last year in October launched a 2-year-long celebrations on the occasion of Gandhiji's 150th birth anniversary to spread his legacy and timeless message across the world. Əminəm ki, bu otaqda olan əksəriyyət mənim kimi bugünkü tədbirin bir hissəsi olmaqdan məmnundur. Ona görə bunu qeyd edirəm ki, dahi Gandhini şəxsiyyət olaraq hatırlamaqdan, anmaqdan əlavə biz, onun bu dünyanı tərk etməsindən 70 ildən çox sonra da bugünkü dünyamız üçün keçərli olan ideyalar, dəyər və prinsiplərini anmaqda davam edirik. Çünki Gandhi sadəcə Hindistana deyil, bütün dünyaya məxsusdur. Məhz bu səbəbdən Hindistan hökuməti keçən ilin oktyabr ayında Gandhi irs və əbədi ismarıcılarının dünyaya yayılması üçün Gandhinin anadan olmasının 150 illiyinin qeyd olunması münasibətilə 2 il davam edəcək tədbirlər silsiləsini başlatdı. As part of this celebration, we have also recorded a music video called Vaishnava Janato, which was sang by the highly accomplished Mr. Tofiq Aliyev, also known as Mukesh, a bhajan, which is a religious song, which was a part of Mahatma Gandhi's daily prayers. Later this year, we'll be organizing tree planting events by collaborating with local governments and aspire to plant up to 150 trees to mark this occasion. We'll be also organizing vegetarian food festivals, global cycling event in partnership with various entities in Baku and across Azerbaijan. Anın tədbirlərinin bir hissəsi olaraq biz çox mahir nəğməkar Tofiq Quliyev, yəni həmçinin Mükeş olaraq tanınır, tərəfindən oxunmuş Mahatma Gandhinin günlük dualarına daxil olan ilahi nəğmə Vaishnavi Janato musiqi klipini hazırlamışıq. Bu münasibətlə daha sonra biz yerli qurumlarla birlikdə 3 ağac əkmə aksiyası təşkil edəcəyik ki, 150 ağacın əkilməsi bu zaman nəzərdə tutulur. Həmçinin Vegetarian Yemək Festivalı və yerli məhsələrlə birlikdə Global Velosiped yürüyüşünü də təşkil etməyi planlaşdırırıq. Friends, as we celebrate this historic occasion by enjoying these beautiful paintings by 50 very, very talented artists of this beautiful city of Baku and other parts of Azerbaijan, let us remind each other again of Gandhi's pillars of non-violence, namely respect, understanding, acceptance, appreciation, and compassion, and make them part of our daily life. As the Mahatma himself said, non-violence is the first article of my faith. It is the last article of my creed. Mahatma Gandhi's universal teachings, his message of non-violence and peaceful coexistence continue to have special resonance and relevance, particularly in this time of strife in many parts of the world. If we imbibe these principles, we will have a peaceful and happy society. Let us also remind ourselves of Mahatma Gandhi's ideals of truthfulness and his deep faith in the goodness of every individual and his firm belief that humanity is proceeding towards well-being. This will help us in promoting better understanding between individuals and improve social interactions.
Bu tarixi hadisəni 50 istedadlı rəssamın möhtəşəm əsərləri ilə bu gözəl Bakı şəhərində qeyd etdiyimiz zaman, gəlin bir daha Qandinin qeyri-zorakılığın 5 əsas prinsiplərini xatırladaq və onları gündəlik həyatımızın bir hissəsinə çevirək. Bu prinsiplər hörmət, anlayış, qəbul, dəyər vermə və mərhəmət. Mahatma Qandinin dediyi kimi, qeyri-zorakılıq mənim inancımın ilk maddəsidir. O, həmçinin mənim əqidəmin sonuncu maddəsidir. Mahatma Qandinin universal dərsləri, qeyri-zorakılıq və hinç yaşayış ismarıcı dünyanın bir çox yerlərində çəkişmələrin olduğu bu vaxtda xüsusilə uyğundur, keçərlidir və xüsusi səslənməkdə davam edir. Bu ideyaları biz mənimsəsək, dinç və xoşbəxt bir cəmiyyətimiz olacaq. Gəlin həmçinin Mahatmanın düzlük ideallarını və hər bir şəxsin mərhəmətinə və insanlığın yaxşıya doğru dəyişdiyinə dərin inamını özümüzə xatırladaq. Bu, bizə insanlar arasında daha yaxşı anlaşmanı təşviq etməkdə kömək edəcək və sosial əlaqələri təkmilləşdirəcək. I will end here, but before I end, I just wanted to also acknowledge Dr. Isa Habibelia, Director of Institute of Literature, who just returned from India, and I think he returned today. Thank you for joining us today, sir. And once again, I'd like to express my deep appreciation and gratitude to the Academy of Fine Arts for hosting our event today, and to all the artists for their participation, and to all of you, all our friends from the diplomatic community and other walks of life for joining us today, for sparing a very, very valuable afternoon, evening with us. And we hope that you enjoy the paintings, and we are very confident that through today's event, you'll be able to have a better understanding of Gandhi's message of peace and non-violence, and spread this good message to the rest of the world. Thank you so much. Çıxışımı buradan, lakin bundan əvvəl mən parlamentin üzvü, Ədəbiyyat Hindistandan yeni qayıtmışdır. Burada iştirak üçün təşəkkürümü bildirmək istəyirəm. Ev sahibliyi etdiyi üçün rəssamlara və öz dəyərli vaxtından ayrı burada bizə qoşulan, iştirak edən diplomatik nümayəndəliklərin üzvlərinə və hər bir kəsə təşəkkürümü bildirirəm. Əminəm ki, bugünkü tədbir Qandinin sülh və qeyri-zorakılıq ismarıcını dünyada daha çox yayılmasında mühüm rol oynayacaq. Təşəkkür edirəm.